Baş prokurorluqda növbəti kadr dəyişikliyi baş verib. Məlumata görə, Xətay rayon prokurorunun müavini olan Nazim Nizami oğlu Xudiyev baş prokurorun əmri ilə tutduğu vəzifədən çıxarılıb və sərəncama götürülüb. Onun yerinə isə 2014-cü ildə prokurorluq orqanlarına işə qəbul olunmuş Şükran Nürəddin oğlu Məmmədov təyin edilib. Xatırladaq ki, Nazim Xudiyev ASTV-nin keçmiş sədri Nizami Xudiyevin oğlu, penitensiyar xidmətin keçmiş rəis müavini Hüseyn Əlxanovun isə kürəkənidir. Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakının YouTube kanalına və Telegram kanalına abunə olun.